Rahat Həkim. Belə baxıram bütün günü dəhlizdə o baş-başa gəlsin. Vaxtın olanda otağında da əyləş, bəlkə yanıma xəstə gəlmək istəyir. Elə siz də, belə baxıram, klinikanı şəxsi evinizə döndərmisiniz. Başa düşmədim. Nə vaxt gəlirəm, ya siz Sevdan otağındasınız, ya da Sevdan sizin. Nə məsələdir belə? Yəni, deməli, mən Sevdan otağına girib çıxanda gəlib səndən icazə almayım da, hə? Yaxşı. Bunu amma gələk biraz tez deyərdim də, bax, mənim xəbərim yox idi. Əziz Həkim, qulaq az. Mən günün hansı vaxtı, hansı saatda, gündə neçə dəfə Sevdan otağına girib çıxmağımın sənə aidiyyəti yoxdur. Başa düşdün, yoxsa daha aydın şəkildə izah edin. Əziz Həkim, deyəsən, yaddan çıxartırsınız ki, mən Sevdanı müalicə edəyim. Yaxşı görək. Sizin ona belə psixoloji təsirləriniz bizim müalicəni heç eləyir. Yer-yer düşündən məşğul ol. Sevdanın necə olmaqla sənə aidiyyəti yoxdur. Mən sizinlə ciddi danışmıram. Ha kişi, sənə dedim ki, gedişinlə məşğul ol. Bizim ailə işlərimizə burnunu soxma. Nə qədər ki, mən Sevdanın psixologuyam, onunla bağlı bütün məsələlər məni maraqlandırır. Bəzi öşə düşüydü. Gəlib burada mənim əsəblərimlə oynama, mənim onsuz da problemim çoxdur. Sən də gəlib axmaq-axmaq danışıb başımı beynimi aparma, işitdin məni? Eşidirəm. Niyə telefonlarıma cavab vermirsən? İşlə məşğulam, sözümü de. Bildiyi də işləsən, bayaq tonla. Dedim ki, işlə məşğulam, telefondan asılıb qalmağa vaxtım yoxdur, sözümü de. O gün mağazada uşaq üçün qəşəb paltar, ayaqqabı görmüşəm, almaq istəyirəm. Aldı, sənə deyən var alma. Bundan ötürü mənə niyə zəng edirsən? Uşağın atası deyilsən, bəs kimə deməliyəm? Atasıyam, amma hər gün belə xırda məsələləri bəhanə eləyib mənə çox zəng edirsən. Sən səsini işitmək üçün ölmürəm, Uşağa nəsə almaq üçün pul lazımdır. Ona görə zəng vurmuşam. Alimiyyəti dünən ödəmişəm ki, yenə pul. Bura bax, sən deyəsən yenə də uşağın adından istifadə eləyib özvə pal-paltar almaq istəyirsən. Daha bu qədər də olmaz da. Bir gün zəng edirsən, nə bilim, corab istəyirəm. Bir gün, nə bilim, istirahət. Sənə lazımından da artıq pulu deyirəm. O pula iki uşaq saxlamaq olar. Bura bax, pulları öz uşağın üçün verirsən. Mən atam evimdən uşaq gətirməmişəm. Borcundur, baxmalısan.